Tərtər şəhər 2 saylı məktəb liseyin direktoru Gülarə Əkbərova. Məktəbimizin 10-cu P sinif şagirdi Əliyev Aslan. Deməli, dünən, yəni 6 may 2024-cü il tarixdə məktəbdən 2 saat dərsdə iştirak eləyibdi. Tənəffüs zamanı gedib məktəbin çöl divarına pişik şəhid abidəsi var. Şəhid bulağı var, üzr istəyirəm. Şəhid bulağının su içməyə gedibdi. Sonra xəbər gəldi ki, zəng içəri vuruldu, şagird sinifə girmədi. Gəlməyəndə biz təşkilatçı Mavin, sinif rəhbəri maraqlanıb ki, şagird hardadır. Elə həmin vaxtı da xəbər verdilər ki, bəs şagird vəfat edibdi, onu xəstəxanaya çatdırıblar. Davadalaş olub, yoxsa necə vəfat edib? Heç bir məlumatım yoxdur o barədə, davadalaş barəsində məlumat olmuyor. Çünki məktəbə yaxın, məktəbin barısının divarının yaxınlığında olub bu hadisə. Heç bir səs olmuyubdur, heç bir... Məktəbin həyatı da çöldür oran? Yox, məktəbin çöldür, amma yol qapısının, siz indi özünüz də baxanda görəsiniz. Laf yaxınlığında yol divarına bitişik, şəhid bulağı var, şəhid bulağındadır.